Bu dilbər güşəmizi gəzib dolaşdıqca, sanki açıq hava altında bir təbiət muzeyini xatırlayırsan. Burada yaşayan qədim talusların dilində sım, sıx sözündən götürülmüşdür. Hər tərəfi sığdır, daşdır. Ğı samitinin mı samitinə çevrilməsi ilə sım sözü yaranmışdır. Bu birinci variant. İkinci, sım sözü toxluq mənasındadır, talus dilində. Deyək ki, birini körəyə dəvət edirsən, gəl körəyə yedir ki, sim, toxam. Üçüncü isə qırmızılarla bağlıdır. Xürrəmi hərəkətlə bağlı ola bilər. Sım, sı, qırmızı deməkdir. Bax, belə versiyalar var. Orta əsrlərdə şimaldan cənuba və ya əks istiqamətdə hərəkət edən karvan yolları məhz bu kənddən keçib.